təcili, etibarlı mənbələrdən əldə etdiyimiz məlumata görə Bakı vaxtı ilə saat 9:15-də Azərbaycan ordusunun qətiyyətli cavab əməliyyatı uğurla başa çatıb. Ən qısa müddətdə ən yüksək peşəkarlıqla və dəqiqliklə həyata keçirilib. Laçın və Kəlbəcər istiqamətində sərhəd hissələrində ən azı potensial olaraq təxribatlar üçün istifadə oluna bilinən Ermənistanın bütün hərbi infrastrukturu ordumuzun arsenalında olan yüksək dəqiqlikli silahlarla darmadağın edilib və onun bərpası üçün illər lazım olacaq. Bizdə olan məlumatlara görə Ermənistan ordusunun itkiləri 150-200 nəfər təşkil edib. Yüzlərlə yaralı da var. 2 S-300 hava hücumundan müdafiə sistemi də məhv edilib. Dəyəri yarım milyard dolardan çox olan avadanlıq. Azərbaycan ordusu sərhəd zolağında bildiyiniz kimi delimitasiya olmayan bir sıra mühüm strateji mövqelərə və yüksəkliklərə nəzarəti təmin edib. Ermənistan ərazisindən keçən bir sıra strateji kommunikasiyalarda vizual və atəş nəzarəti götürülüb. Allah ordumuzu qorusun.